Star Life'da bu hafta. Türkiye'li meşhurlar Star Life'da. Azerbaycan'a selamlar olsun. Hazar TV Star Life. Star Life'a çok selam. Star Life. Star Life. Zühre Abdullayeva'dan sevgi itirafı. Çok seviyorum onu. Nasıl Dilara Kazımova mətbəxtdə. Hasan iş deyil. Günel Musevi vətənə gəldi. Böyük depressiyalar yaşadım. Ona görə yadda qalmışım. Biz bura sığmırıq. Eliza Seyidcahan niyə əsəbləşdi? Mən səni miçə öldürənlə tap bir dənə başından vururam, atıram bizi bir qutusuna. Müğənni kimə ismarıç göndərdi? Şairəciklər, şairciklər. Buradan mən öz sözümü deyirəm, yaman ilhama gəliblər. Mənə başqa şey yaraşmır. Eliza elə boş-boş sözlər qırıldatmır.